2.5 sotda paket kupça, 5 otaqlı ev. Qazı var, işığı var, dövlət suyu var. Yerləşmə yeri binə, mərkəzdə, elə bir körpüyə yaxın. Çox əla yerdədir. Ana yola cəmi buradan 200 metr məsafə var. Evin arxasına, bölünə hər yerə keçmək olur. Manat betonlu paket kupçalı evdir. Jalüz qapı, bölündə də əl qapısı, plus bölündə də bağı var. Bir daha qeyd edirəm, evin sağı, soluna, hər tərəfinə keçid var. Bax, buradan da digər tərəfə keçid. Qazı var, işığı var, dövlətin suyu var. 170 min, yerdən də 3 daş kürsülüdür. İndi evin daxili ilə tanış olaq. Yerimiz istip oldu. Bura mətbəx hissəmiz. Gördüyünüz kimi ölçülər həqiqətən çox geniş ölçülərdir. Yəni ideal. Bu qonaq otağımız. Qonaq otağında ölçülər genişdir. TV stentinə qədər yığılıbdır. Pəncərələr, qara pəncərələr, bahalı pəncərələr, divar işıqlarına qədər bəzədilib. Sanitar qovşağı asma tavanlandır. Belə bir sanitar qovşağımız. Və bir dənə də belə yataq otağımız var. Dostlar, gördüyünüz kimi bu yataq otağında ölçülər genişdir. Pəncərələr divardan aralıdır. Kombimiz çəkilibdir. Kollektor sistemimiz yığılıbdır. Bax, bu da kombinin yeridir. İndi pilləkənlə qalxaq. Sizi ikinci mərtəbə ilə tanış eləyək. İkinci mərtəbəyə qalxdıq. Belə bir koridor yenidən bizi qarşılayır. Bir dənə belə sanitar qovşağı. Buranın da kollektor sistemi divarda yığılıb. Asma tavanlandır. Və belə 3 dənə də geniş yataq otaqlarımız. Bu da digər yataq otağı. Buradan da balkon hissəyə çıxışdır, gördüyünüz kimi. Dostlar, 170 min paket kupça 5 otaqlı ev. Ana yola 200-300 metr məsafədir. Asfaltın qırağı da dövlətin suyu, qazı, işığı hamısı var. Tələsin, Binə qəsəbəsində.